Azərbaycan Respublikasının əməkdar artisti Vüsal İskəndərzadəni salamlayım. Onun dəyərli dostlarını, komandasını, ansamblını salamlayım. Və xatırlatmaq istəyirəm ki, Vüsal İskəndərzadə bu yaxınlarda Amerikadan qayıdıb və Amerikada Azərbaycan musiqisinin milli alətimiz olan tarda səsləndirib və Short Trio instrumental qrupu ilə bir yerdə. Mən Əfsanə səndən üzr istəyərək istərdim ki, həmin görüntüləri də təqdim edirik tamaşaçılarımıza və görüntüləri təqdim edərək də istərdim ki, Short Trio instrumental qrupun üzvlərindən də sizə məlumat verim ki, Respublikamızın əməkdar artisti İskəndər Ələskərov bugün bizimlə bərabərdir. İskəndər müəllim, xoş gördük, sabahınız xeyirli olsun. Bas gitarda Salih Məmmədov, hər zaman Salih bizə o gözəl ifaları bas gitarda səsləndirir. Onun ardınca isə ritmdə Xalid Babayevdir, Səməd Möhləvidir. Salamlayıram sizi, xoş gəlmişsiniz. Və istərdim ki, buradan danışdıq, görüntülər təqdim elədi, keçid alaq. Vüsal, sənə ki, o gözəl ifanı da tamaşaçılara təqdim edəsən. Və qısa bir anons edək ki, bizim həm söhbətimiz olacaq bir qədər sonra və biz Amerikada yaşanan təəssüratlardan konsertin necə keçməsi ilə bağlı öz fikirlərini eşidəcəyik Vüsalın və istərdik ki, hal-hazırda ifanı eşidək, buyurun. Thank you.
Vüsal İskəndərzadə, Şur Trio İnstrumental Qrup, təşəkkürlər gözəl ifanıza görə, minnətlə.